Mingəçevir hadisələrindən həbs olunmuş Samir Poladov, keçmiş fəal, hal-hazırda gepatit B və qaraciyər deformasiyasından Səmaşıq xəstəxanasının 7-ci korpusunda, 2-ci yolxucu şöbədə xəstə yatıram. Burada çox acınacaqlı vəziyyətdir. Personal bərbad vəziyyətdir. Ayaq onun lambıçqası yoxdur, mən cibimdən lambıçq alıb gətirib bağlatdırıram. Kimə də dərdi deyirsən, problem olur. Analizə nə bilim 15 manat, qan analizinə. Qəbula 20 manat. Ora pul, bura pul, pul da verməyəndə gəlbiz təmizləmirlər, qalmışdı nə. Şöbə müdürü mənim kim olduğumu bilib, burada da xəstələr arasında da rüşvətin qarşısını almağa çalışdığıma görə Laçın Həkim adlı bir nəfəri çalıblar üstümə, hər gün gəlir, əsəbləşdirir. Mənim həkimimdir, mənim həkimim sağ olsun, çox yaxşı bir insandır. Gəlir, əsəbləşdirir, təzik qalxır, aləm deyir bir-birinə. Bunlar şərait yaradırmağına cavab qaytarın, daxili nizam qaydalarına görə də həkimi nəsə cavab qaytardın, təhqir elədin, xəstəxanadan qovurlar. Məqsədləri budur. Bugün artıq yerə çatdı ki, ürək həkimi dedim gəlsin, kardiyoloq, hələ gətirmirlər. Qapının ağzında yığılıblar, bilirlər ki, burada gələn jurnalistdir. Qapıdan da buraxmadılar. Qapıdan girəndə də gələ bir manat versin, keçsin bura gələn xəstə yanına. Bu vəziyyətdir burada. Pulun olmadı, pis vəziyyət. Dövlətin verdiyi antibiotiklər, nə bilim, hər hansısa bir gepatitə, qaraciyərə qarşı dərmanların heç biri verilmir. Əvəzində isə sadəcə bu gördüyünüz esensial verilir. Hansı ki, verilməlidir ən azından bu dərmanlar. 35 manat ən ucuzudur. Gördüyünüz legend adlı dərman 49 manatdır. Cibimdən alıram. Asparon yağı 40 manatdır. Mən bunları tapana qədər sağ olsun. Müəyyən dostlar, qardaşlar gəlir, kömək gəlir, alıram. Dövlətin verdiyi gün vermirlər bizə. İndi bu, deyirəm ki, bura xəstəyə hansı dərmanlar verilməlidir, o xəstəxanada palatda qapıya vurulmalıdır. Deyirlər, olmur, nə verilir odur, vermirlər bizə də. Cibimizdən eləyirik bizə, belə filan. Gördüyüz kimi, burada vəziyyət belədir. Bir sözlə, pulum var, hər şey əla. İstədiyin vaxt girətsən, çıxatsan. İstədiyin şəraitin olacaq, palatunda lazım gəlsə televizorunda olacaq, olmadığı halda və yaxud da ki, bizim kimi müəyyən bir kütlə içində tanınırsanız, ancaq problemlərin olacaq. Sağ olsun, Mr. Strahm həkimim sadəcə insaniyyətli naminə çox gözəl diqqət edirlər.